Yeni Azərbaycan Partiyası Mərkəz Aparatında Partiyanın Gənclər Birliyinin Davamlı İnkişaf Məktəbi layihəsi çərçivəsində Vətən Müharibəsi iştirakçıları və şəhid ailələrinə dövlət qayğısı, problemlər və onların həlli yolları mövzusunda seminar keçirilib. YAP Gənclər Birliyinin sədri Bəxtiyar İslamov layihənin gənclər üçün əhəmiyyətindən və mövzunun aktuallığından bəhs edib. YAP İdariyyətinin üzvü, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev layihə çərçivəsində keçirilən belə seminarların gənclərin inkişafında böyük rol oynadığını vurğulayıb. Partiyadakı toplanan gənclər də bizim vətənimizin sabahının qurucularıdır, sabahını idarə edən gənclərdir. Bizim də borcumuz onlara Milli Lider Heydər Əliyevin tövsiyələrini çatdırmaq, Cənab Prezidentin idarəçilik sistemini öyrətmək, ölkəmizin müxtəlif sahələri üzrə, istiqamətlər üzrə prioritetlərini onlara çatdırmaq və onların da qarşılarında müəyyən vəzifələr qoymaq ki, onlar da öz inkişaflarını bu istiqamətdə aparsınlar. Sosial müdafiənin də gücləndirilməsi bu çox vacib məsələlərdən biridir. Xüsusilə 44 günlük zəfər müharibəsindən sonra şəhid ailələri, Qarabağ qaziləri, müharibə veteranları, onların problemləri, onların problemlərinə dövlət dəstəyi, dövlətin bu insanların sosial müdafiəsi üçün gördüyü işlər, Cənab Prezidentin rəhbərliyi altında aparılan tədbirlər təbii ki, bizim söhbətimizin əsas mövzusu olacaqdır. Musa Quliyev bildirib ki, sosial siyasət bütün ölkələrin daxili siyasətində prioritet sahələrdəndir və bu siyasət əhalinin mühüm ehtiyaclarının ödənilməsinə xidmət edir. Azərbaycanda həyata keçirilən sosial siyasətin əsas istiqamətlərindən birinin məcburi köçkünlərə diqqət və qayğının göstərilməsi olduğunu deyən Musa Quliyev, dünyada az sayda ölkənin daxili köçkün problemi ilə qarşılaşdığını qeyd edib. Vurğulayıb ki, ölkəmiz müstəqilliyinin ilk illərində bu problemlə qarşılaşmasına baxmayaraq, ötən müddətdə məcburi köçkünlərin həyat səviyyəsinin yaxşılaşdırılması istiqamətində mühüm tədbirlər görüb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın Qarabağ müharibəsi əhalilərinə və şəhid ailələrinə diqqət və qayğısını xüsusi vurğulayan Musa Quliyev, Heydər Əliyev fondunun da bu prosesdə fəal iştirak etdiyini gənclərin diqqətinə çatdırıb. Komitə sədri bildirib ki, 2014-cü ilə qədər ev növbəsində duran şəhid ailələri mənzillə təmin edilib. 2014-2020-ci illər arasında ev növbəsində yazılanların isə evlə təmin olunması prosesinin bu ilin sonuna qədər başa çatması nəzərdə tutulur. İkinci Qarabağ müharibəsi şəhidlərinin mənzillə təminatına gəlincə, bu 2025-ci ilə qədər başa çatacaq. Layihə iştirakçısı olan gənclər keçirilən görüşün onların gələcək fəaliyyət və karyeraları üçün mühüm əhəmiyyət kəsb etdiyini vurğulayıblar. Tədbirdə vətən müharibəsi iştirakçıları, şəhid ailələri və onlara dövlət qayğısı, problemlər və problemlərin həlli yolu haqqında danışdıq. O, öz bilik və təcrübələrini bizimlə bölüşdüyü kimi biz də Azərbaycan gəncləri olaraq öz təkliflərimizi, suallarımızı onunla bölüşdük. Eyni zamanda bizi maraqlandıran nüanslara da o bizim üçün məntiqli və aydın cavablar verdi. Bu layihə biz gənclər üçün çox əhəmiyyət kəsb edir. Biz bu layihədə öyrəndiyimiz bilikləri, əldə etdiyimiz bilikləri gələcək karyerimizdə istifadə edəcəyik. Sonda gənclərin maraqlandıran suallar cavablandırılıb.